Siz bu videoya baxın, dəyərli vətənlər. Bu mahnıya görə videonun səsini almışam. Gedə-gedə danışıram sizə. Hakimiyyətin siz növbəti fırıldağına baxın. Ha. Hakimiyyət deməli, şəhid ailələrinə, qazilərə formula 1-i izləmək üçün, hansı ki heç kimə lazım olmayan formula 1, xalqımıza lazım olmayan formula 1-i izləmək üçün biletlər paylaşır şəhid ailələrinə. Uşaqlarını, nə bilim, mindirirlər avtobuslardan, aparırlar, izlətdirirlər. Görün ha, siz fırıldağa baxın. Ha. Görürsünüz mü dəyərli vətənlər? Kimə lazımdır? Bu hakimiyyətin yeni fırıldağı da. Görürsünüz mü? Necə hakimiyyət indi bununla göstərməyə çalışır ki, biz şəhid ailəsinə dəyər veririk, qazilərə dəyər veririk. Hələ axırda da buna baxın. Axırda da yazır ki, biz sonuna qədər sizə borcluyuq. Bunların fırıldaqlarına baxın ya. Görün bu necə bir şərəfsiz hakimiyyət da. Ay şəhid ailələri, yaxşı bu formula 1-i izləyirsən də, izləyirsən. Bax bu şəkildə o bayrağı ayağının altına şey eləyiblər. Sənin oğlun bu bayraq üçün getdi vuruşdu. Bəs niyə demədin ki, mənim oğlum o bayraq üçün şey eləyib? Niyə bayrağımızı formula şeyin altına, ayaq altına atıblar? Niyə səsini çıxarmadın? Ay o formula 1-i izləyən şəhid anası, qazi, hə? Axı sən o bayraq üçün gedib vurmuşdun. Bugün bayrağımızı görsüz ayaq altında da, hə? Hakimiyyət istədiyi şəkildə insanları barmağına dolayıb şey eləyir də, idarə eləyə bilir də. Hə? Biz axı şovya, əyləncəyə meyli xalqıq, fərqi yoxdur. Şəhid ailəsi, qazi olsun, sizi də idarə edirlər. Sizi də bax, rahatlıqla belə ələ alırlar. Hakimiyyətin bu təzə fırıldağı da, indi gəl bu şeylərə, şəhidlərə, qazilərə dəyər verir də bunlar. Yalansa mehribanın dındığına basın mən, əgər dəyər verirsə. Bir qram əgər bu hakimiyyətin gözündə o şəhidə qaziyə dəyər varsa. Niyə bəs qazilər ağzını tikirlər? Niyə hər gün artıq 2020-ci ildən bu yana 35-dən çox artıq mən hesablayıram bir-bir. 35-dən çox qazi artıq intihar eləyib. Niyə bu rəqəmi demirsiniz? Niyə bundan danışmırsınız? Yalandan xalqın gözünə kameralar da zadlar da gəlib özə çəkir orada. Space. Hamısı da gəlib çəkir ki, baxın, biz qazilərə dəyər veririk, aparır formula 1. O formula 1-i aparınca, bilet demirsən, 500 min manatlı qiyməti. Elə ver o şəhid ailəsinə, qaziyə də. Hə? Olmaz ki, o biletin pulunu götürüb onlara verəsiniz, hə? Yardım eləsiniz. Bugün elə qazilər var, mən paylaşacağım. Şeydə qalır, konteynerdə qalır, daxmada şeydə qalır, nə bilim, nə deyirlər ona? Orada qalır, it damında qalır bugün elə şəhid ailəsi, elə qazilər var. Ay mehribana bastığım İlham Əliyev. Ay mehribana bastığımın əri. Sizdə nə vaxt şərəf, o ləyaqət olacaq. Oğraş gəlib, oğraş yaşayıb, oğraşla gedəsiz bu dünyada. Burası adam içindən sizə söyüş də təsir eləmir ki, siz deyəsən ki, biz söyəndən sonra sizə təsir eləyə. Çünki mehriban o qədər əxlaqsız bir varlıqdır ki, yeriyən bir həşəratdır ki, Mehriban Əliyev, İlham Əliyev. Əlin Ağiyev, Vilayət Eyvazov, sizə söhüş də təsir eləyəm. Var yoxunuzu, nəslinizi, körpələrinizi, ölünüzü, dirinizi, hamısını qoymuşsunuz o vəzifə kreslo üçün. Əlin Ağiyev gündə 70 dəfə gəlin söydürür, arvadını, ölmüşünü, dirmişini, Vilayət Eyvazov batısını söydürür. Cəyindisi şəhid qədir bilən uğraşlarsınız siz. Yalancısın, olmayan namusunuza soxun mən. O yoxdur. Yəni deyirəm də, olmayan namusunuza soxun sizin.